Azərbaycanımızın çok değerli ve aziz anası Səmaiyyə ana. Mən Səmaiyyə ana deyirəm çünkü sözün əsl mənasında onunla gurur duyduk. Bütün Azərbaycanlılar, Azərbaycan halkı gurur duyduk. Ve bugün de buraya gelişiyle mən düşünürüm bu tədbiri şərəfləndirdi Səmaiyyə ana. Sizi salamlayırıq. Bütün şəhidlərimizin karşısında baş əyirik. Polat Həşimov kardeşimizin, aziz kahramanımızın kardeşi de bizim aramızdadır. Onu salamlayırıq. Qəzəfər müəllim, sizi təbrik edirəm. Buradaki bütün değerli ziyalıları salamlayıram. Sada olsa, çünkü burada çok değerli ziyalarımız çıxış edəcək. Bəzi məsələlər var, öz bağlı fikrimi bildirmək istəyirəm. Mənim yanımdadır Türkiyədə Türk Tarih Qurumunda mənim Axısqa Türkləri ilə bağlı yazdığım Vətən Qoxusu adlı kitabım Türkiyə Türkçəsində nəşr olmuşdur. Onlar bir təqdimat edirdilər. Təqdimatdan sonra Türkiyənin bir jurnalisti yaxınlaşdı və onun ilk sözü belə oldu. Sayın Bəkrim dedi, mən bilmirdim siz Axısqa kökənlisiniz. Dedim ki, bizim elə bütün deyəsən problemlərimiz bununla başlayır. Mən düşünürəm ki, bu kitabın ən böyük özəlliyi ondan ibarətdir ki, bu kitabı bir qəbələdə doğulmuş, qəbələ kökənli olmayan bir Azərbaycanlı yazıb, başqa bir rayonda doğulmuş bir ziyalı yazıb. Çünki biz bu cür vətən anlayışını, millət anlayışını uşaqlarımızın təfəkkürünə qopdura bilirik. Niyə İraq türkləri, İraq türkmanları bu qədər Azərbaycanda çox tanındı? Abdurrahim Bəndaroğlu'nun, Ata Tərzibaşının əsərlərini nə qədər yüksək tirajlarla çap eləsək də bu qədər insanlar sahiblənməyəcəkdilər. Ona görə ki, Qəzənfər müəllim onu elə danış yazdı ki, o hekayəni elə danışdı ki, hər bir Azərbaycanlı gənc uşaq oxuyanda dedi ki, bu bizim xalqımızdır, bu bizim hekayəmizdir. Qəzənfər müəllim bizdən biridir, bizdən biri belə yazırsa, demək ki, bu bizim tariximizin bir parçasıdır, bizim xalqımızın bir parçasıdır, bizim mədəniyyətimizin bir parçasıdır. Və biz Qəzənfər müəllimlə, mən həm qardaş qızı olaraq, Təranə xanım evladı, qızı da buradadır. Bizim hamımız sadəcə, belə deyək, qardaş uşaqları, bacı uşaqları belə əmi kimi bizə dəyərli məsləhətləri ilə həyatımızda sadəcə rol oynamayıb. Qəzənfər müəllim bizə böyük mənada vətən anlayışı, böyük mənada millət anlayışını öz yazıları ilə, məqalələri ilə, hekayələri ilə, kitabları ilə anladım. Çünki mənim rəhmətli atam müəllim idi, o deyirdi ki, uşaqlara bir şeyi sözlə çox deməyin. Çünki uşaqlar sonra o sözün əməldə öz əksini tapıb tapmamasına baxacaq. Əgər əməldə yoxdursa, o söz elə deyilən söz kimi qalacaq. Amma biz Qəzənfər müəllim biraz öncə şimdi müəllim dedi, gözəl keçmiş çatdırıb oxuya bilmirik. Kitabın biri elə bitirib həzm eləyənə ikincisi daxil olur bizim həyatımıza. Və Qəzənfər müəllim çox sağ olun. Birincisi, çox sağ olun ki, siz bu kitabı yazıbsınız. Bu kitabın ən böyük mənim üçün özəlliyi oldu ki, Qəzənfər müəllim bu kitabı yazmışdı və biz telefonla danışanda dedi ki, qızım, mən bu kitabı bizim milli qəhrəmanımız, qəhrəman şəhidimiz Polat Həşimova ithaf eləmək istəyirəm. Və düşünürəm ki, bu kitab ithaf olunacaq. Mən çox düşündüm və hesab elədim ki, məhz ona ithaf olunmalıdır. Mən dedim ki, Qəzənfər müəllim, mən də sizə təşəkkür edirəm. Və təşəkkür edirəm, düşünürəm, Polat qardaşımın bununla ruhu şad olacaq. Və bu da bir mesaj olacaq. Bu da gənc nəsillərə bir mesaj olacaq. Burada Qəbələdən bizim dəyərli ziyalılarımız var. Mən bunu söyləmək istəyirəm ki, bir yer, nə gözəl bir yerdir ki, onun haqqında yazılan kitab qəhrəmana ithaf olur. Məncə, o qəhrəmanla o yer daha da ucalır. O igidlərlə ki, gör necə bu torpaq belə oğullar yetişdirib ki, onun haqqında yazılan kitab ona ithaf olur.
Ona görə Qəzənfər müəllimdən çox təşəkkür edirəm bu kitabın Polad qardaşıma ithaf olunması üçün də. Mən düşünürəm, bu sadəcə Qəbələdə doğulan gənclərimizə deyil, bütün Azərbaycanlılara çox gözəl bir gənclərimizə bir çağrış olacaq. Və Qəzənfər müəllim biraz öncəşirində məlumdir ki, bu nümunə var idi. Məsələn, bəzi bölgələrimiz haqqında kitablar yazılırdı ki, o kitablardan sadəcə bölgəmizin tarixi deyil, etnografiya, folklor, hamısı böyük şəxsiyyətlər öz əksini tapırdı. Amma ümumiyyətlə Qəzənfər müəllimin bu kitabının ən böyük uğurundan ibarət ki, bəzən bu kitablar çox quru yazılır, şirindirilir. Faktlar sadalanır, şəxsiyyətlərin tərcümə halı sadəcə qoyulur. Amma Qəzənfər müəllim bir hekayə, Qəbələnin gerçək hekayəsindən vardır. Yəni, bir gənc oturub Qəbələ rayonu, Qəbələ şəhəri, bu rayonumuz, bu bölgəmiz deyəndə onun hekayəsini olur. Başdan ən qədim dövrlərdən, qədim Albaniya, ondan sonra keçən dövrlər, Qəbələnin mədəniyyətimizdəki, tariximizdəki rolu və abidələr və folklorun yanında mən düşünürəm ki, oradan doğulmuş, böyüyüb başa çatmış böyük şəxsiyyətlər bilə elə o bölgəni tarix edir. Çünki bizim üçün bugün Göyçənin tarixi Aşıq Ələsgər o dəqiqə vurguluyuruq dünyanın hər yerində. Çünki elə bir şəxsiyyətdir ki, dünyanın hər yerində o bizə Göyçənin bugün elə bir ki, simvol kimidir. Biz onunla daha çox sahiblənirik. Ona görə bu kitab o qədər gözəl axıcı bir kitabdır ki, və mən düşünürəm ki, bu kitab bütün gənc nəsillərimizə Azərbaycanımızı daha yaxından öyrətmək üçün ən gözəl vasitələrdən biridir. Çünki rayonlarımızın bu cür hekayələri yazılmalıdır və uşaqlarımız oxumalıdırlar. Biz onu oxutmaq üçün hər imkanları səfərbər eləməliyik. Çünki bir gənc ancaq öz tarixini, mədəniyyətini, keçmişini bilərək önə gedə bilər. Çünki öz kimliyini tanıyaraq gedə bilər önə. Və Qəzənfər müəllimin bu kitabı bizim hamımız üçün, gənc nəsillər üçün çox belə bir faydalı bir kitabdır. Ona görə mən Qəzənfər müəllimə sadəcə qardaşı qızı deyil, bizim həyatımızda müstəsna rol oynamış bir aydın olaraq da təşəkkür etməklə bərabər bir oxucu olaraq da təşəkkür edirəm. Çünki Qəzənfər müəllim üslubundan çox faydalanmışam. Qəzənfər müəllim oxucuya kitabı necə oxutmağı çox gözəl bilir. O üslub elə gözəl üslubdur ki, səni elə əlinə alıb o birinci səhifəni oxuyunca artıq qoya bilmirsən. Görün bu necə keçdi, ikinci, üçüncü, bir də onda ayırsan ki, bu kitabın artıq sonuna gəlib çatıbsan və kifayət qədər də zənginləşibsən. Ona görə Qəzənfər müəllim çox təşəkkür edirik. Şimdi müəllim dedi, biz sizdən hələ çoxlu-çoxlu kitablar gözləyirik. Və mən sizə deyim, Qəzənfər müəllim yeni bir kitabı da Şirindir müəllim işıq uzun gördü. Gələn ilin əvvəlində onun təqdimatını edəcəyik. Qəzənfər müəllim İraq Türkmanlarının antologiyasını deyək, müthiş bir kitabdır. Mən istəyirəm burada bu kitabı göstərim. Onu ilk elə burada gördük. İraq Türkman Poeziya Antologiyası möhtəşəm bir kitabdır. İstəyirəm münasibəti ilə də təbrik edirik. Çox sağ olun Qəzənfər müəllim. Samaya ana, qarşınızda baş əyirik. Bu millətin sizi kimi anaları, qadınları çox olsun deyirik. Böyütdüyünüz o evlat kimi, oğul kimi də oğullar çox olsun. Allah sizi qorusun, bütün ailənizi qorusun və dəyərli ziyaları da hamısına təşəkkür edirəm gəldiyiniz üçün. Var olun, sağ olun.